Hamınızı salamlayıram əziz xanımlar. Bugün sizinle toyuq KFC hazırlayacağım bir başka üsulla. Burada mənə lazımdır bud, qol, qanad. Onları yaxşısına yuyuram, qoyuram qırağa. Marina eləmək üçün ürəyiniz istəyən, sevdiyiniz ketçupdan biraz götürürük. İçinə ürəyiniz istəyən ədviyyatlardan qatacağıq. İlk növbədə duz, istiot, sarımsaqdır deyəsən, qırmızı istiot, pul biber. Ve burada mende toyuq ve hinduşka eti için ədviyyat var. Yine deyirəm, ürəyiniz isteyen ədviyyatları götürə bilərsiniz. Buradan da bir dolu çay kaşığı götürdüm ve yaxşısını karıştırıram. Aslında ketçubu çok götürmeye ihtiyaç yoxdur. Niyəsini sonra deyirəm. Yuyub hazır koyduğumuz toyuğun budlarını ve qanadlarını bu karışıma tökürəm ve karıştırıram. Yaxşısını karıştırıram, koyuram. Hardasa bir iki saat dincəlsin. 2 qab götürürəm. Aslında her 2 qaba eyni ərzaqları tökürəm. Harca 4-5 xörək qaşığı un, 1 xörək qaşığı kraxmal, duz, istiot. Acılığını öz zövqünüzə görə müəyyənləşdirin. Qırmızı pul biber. Yenə həmən ədviyyatdan və bir qabın içərisinə yalnızca qabartma tozu əlavə edirəm. Hardasa bir çay qaşığı. Ve su əlavə edirəm həmən qaba. Yani bir karışımımız sulu olacaq, bir karışımımız quru olacaq. Bütün ərzaqlar eynidir. Sadəcə bir qabın içərisində su, qabartma tozu bir çay qaşığı ve bir xörək qaşığı uksus. Fərqi yoxdur hansı uksus olur olsun. Gözlətdiyimiz toyuqları indi bir-bir öncə yaş karışıma, sonra isə quru karışıma buluyup qızdırmış yağda qızardacağım. İndi baxın niyə deyirdim ketçup çox olmasın. Çünki çox olanda bu sulu qarışım toyuğa yapışmır. Ona görə də ketçupu çalışın az eləyin. Yəni çox marinad hazırlamayın toyuq üçün. Bütün toyuqları bu qaydada öncə yaş hazırladığımız unlu qarışıma, sonra isə quru un qarışımına bulayıb bir-bir qızardacağıq. Onu da deyim ki, çox curxotda qızartmırıq, vamxotda qızardırıq. Baxın, hər iki tərəfindən çevirib qızartdım. Çox gözəl, çox dadlı alındı. Yenə deyirəm, toyuğun qol qanat hissəsindən və döş ətini xırda-xırda kəsib belə eləmək olar. Çox gözəl, çox dadlı alınır. Başqa çox üsullar yoxlamışam. Onlar da gözəldir, yaxşı alınır. Bu da yaxşıdır. Buyurun sizlər də hazırlayın. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Bizimlə qalın. Hələlik.